Hindistanlı alimler insan orqanizmində SARS-CoV-2 koronavirusunun gizli hissəciklərini aşkar ediblər. Bu barədə New Delhi Qaraciyər və Öd Yolları Tədqiqatları İnstitutundan bildirilib. Alimler hüceyrədən kənar vezikulları, yəni hüceyrələr tərəfindən ifraz olunan kiçik hissəcikləri tədqiq ediblər və orada SARS-CoV-2 RNT molekullarını, onun genetik materialını tapıblar. Halbuki koronavirus üçün standart test üsulları mənfi nəticəni göstərməyib. Laboratoriya şəraitində yoluxmuş hüceyrədən kənar vezikullar virusu yoluxmamış hüceyrə ötürmə qabiliyyətini nümayiş etdirib. Bu kəşf COVID-19 infeksiyalarının daha effektiv aşkar edilməsində və müalicə etmək qabiliyyətimizdə inqilabi dəyişiklik edə bilər deyə tədqiqat layihəsinin rəhbəri bildirib. Xəbərlə bağlı Professor Adil Qeybulla STV xəbərə açıqlama verib. COVID-19'un orqanizmdə lövbər salmasına bu mümkündür. Long COVID dediğimiz mesele aslında buna işaretti. Organizmde bazı mikroorganizmlerin, o cümleden herpesin, sitomegalovirusun, bazı virüslerin löbber salıp yaşaması faktı var ve periyodik bu virüsler organizmde faallaşabilirler. Mesela dodağın uçuklamasını yaradan virüs herpes virüsüdür. Bedende çok vaxt löbber salır, yaşayır və immun sistem zəifliyinə üzə çıxa bilir. Professor həmçinin bildirib ki, COVID-in də bəzi viruslar kimi bədəndə gizli yaşamağı mümkündür. COVID-in də bu cür xassə alması mümkündür gələcəkdə. Yəni bu ilə bağlı bir mənalı proqnoz ortada deyil. O baxımdan da hələlik bu aparılan tədqiqatlarda xeyli məsələlər ortaya çıxa bilər və bu gün dünyanın aparıcı mərkəzləri, profilaktika müalicə mərkəzləri, hansılar ki, bunlar dünyada rəy formalaşdırırlar. Həmin mərkəzlərdə çox ciddi tədqiqat işləri gedir. COVID-19 pandemiyası bitsə də onun SARS-2 virusu tamamilə sıradan çıxmayıb. Omikronun mutasiyası davam edir. Ayrı-ayrı yerlərdə xırda epidemik ocaqları var. Həkim sonda qlobal pandemiyanın bütün dünyada artıq bildiyini vurğulayıb.